Mamuka Mamulaşvili peşekar hərbçidir. İraq, Əfqanistan və digər qaynar nöqtələrdə hərbi əməliyyatlarda iştirak edib. İlk dəfə əlinə silahı isə 1992-ci ildə 14 yaşında alıb. O zaman atası ilə birgə Abxaziya separatçılarına qarşı döyüşüb və elə atası ilə birgə 3 ay əsirlikdə olub. Fotografiya сделана ещё в 93-м году. Bu şəkil 1993-cü ildə çəkilib. Atamla birgə əsir düşdüyümüz gündü. Biz birgə Abxaziyada vuruşurduq. Mən 3 aydan artıq əsirlikdə qaldım. Atam isə il yarımdan çox. İkinci şəkil isə artıq Ukraynada çəkilib və biz burada bir yerdə Ukraynada döyüşürdük. Bu 2017-ci ildə çəkilib. Atamın indi 78 yaşı var və o 3 il Ukraynada döyüşüb. 2014-cü ildə Ukraynanın şərqində müharibə başlayanda Mamuka Ukraynaya gəlir, könüllü olaraq döyüşlərə qatılır və Gürcü əsirli könüllülərdən ibarət Gürcü legionunu yaradır. 2016-cı ildə isə qəbul olunmuş qanuna əsasən xarici vətəndaşların Ukrayna silahlı qüvvələrində müqavilə əsasında xidmət etməsi rəsmiləşdirilir və Gürcü legionu Ukrayna ordusunun tam hüquqlu bir hissəsinə çevrilir. Döyüş yolumuz müharibənin əvvəlindən başlayıb. Gürcü legionu 2014-cü ildə yarandı. Biz demək olar ki, bütün cəbhə boyu gedən hərbi əməliyyatlarda müxtəlif briqadaların tərkibində iştirak etmişik. Əvvəl könüllülər kimi, daha sonra isə təlimatçı kimi Ukraynanın milis və ordu batalyonlarını hazırlayırdıq. Sonra isə elə onlarla bir yerdə döyüşlərə qatıldıq. Hal-hazırda Gürcü legionunun tərkibində müxtəlif millətlərin nümayəndələri döyüşür. Azərbaycan deyəndə isə ilk yadlarına düşən... Mən Qarabağ futbol klubunu tanıyıram, Ansi Agolli, o da Albaniyalıdır. Emanuel Albaniya əsillidir. Ukraynanı sevdiyindən könüllü olaraq döyüşür. Azərbaycan haqqında çox eşitdiyini bildirdi. Azərbaycan is a country with a lot of potential, a good nation and Azərbaycan böyük potensialı olan ölkədir, yaxşı milləti var. Bir Albaniyalı olaraq deyə bilərəm ki, uzun illər boyu ölkələrimiz arasında yaxın əlaqələr mövcuddur. Mən eyni zamanda Türkiyədə yaşamışam. Orada da Azərbaycanlı dostlarım olub. Dağlıq Qarabağ uğrunda döyüşən, qələbədə payı olan hər kəsə, bütün azərbaycanlılara Gürcüstan legionundan sevgilərimi çatdırmaq istəyirəm. Azərbaycana böyük potensialı olan bir ölkə kimi parlaq gələcək arzulayıram. Düşünürəm ki, Azərbaycan gələcəkdə çoxlu yaxşı işlər görəcək. Just want to say a lot of love to Azerbaijan from the Georgian Legion. Legionun komandiri Mamuka'nın fikrincə müharibələr zamanı əsl dostlar tanınır. Gürcüstanın da çətin günlərində Gürcü xalqı öz dostlarını tanıdı. Elə bir vaxt olur ki, hamı dostunun kim, düşməninin kim olduğunu anlayır. Mən heç vaxt eşitməmişəm ki, Gürcüstanda yaşayan azərbaycanlılar hər hansı bir muxtariyyət tələb etsinlər. Çünki onlar da Gürcüstan vətəndaşları kimi bütün Gürcüstanı öz vətənləri sayır. İstərdim elə Gürcüstanda yaşayan bütün millətlər Gürcüstanı azərbaycanlılar tək qəbul etsin. Azərbaycanda gedən vətən müharibəsinin döyüşləri də Gürcü legionunun üzvləri tərəfindən diqqətlə izlənilirdi. Legion üzvləri Azərbaycana gəlib döyüşlərə qatılmağa hazır olduqlarını mətbuat vasitəsilə də bildirmişdilər. Bu hərbi əməliyyat dünya hərb tarixinə ən yaxşı əməliyyatlardan biri kimi daxil olacaq. Əlbəttə ki, Ermənistan Azərbaycan torpaqlarını işğalda saxlamaq istəyirdi. Onlar uzun illərdir öz mövqələrini möhkəmləndirirdilər. Lakin buna baxmayaraq hərbi ruh və yeni texnologiyalar öz sözünü dedi. Mamuka Mamulaşvili Qarabağda gedən müharibəni Ermənistan tərəfindən dünya ictimaiyyətinə dini müharibə kimi təqdim etməsi məsələsinə də toxundu. Müharibədə Azərbaycanda yaşayan gürcülər də, digər millətlərin nümayəndələri də iştirak edirdi. Onlar öz vətənlərini müdafiə edirdi. Bunu dini konflikt kimi təqdim etmək olmaz. Rusiyanı müharibəyə cəlb etmək üçün, Azərbaycan-Gürcüstan münasibətlərini pozmaq üçün ermənilər öz dinləri ilə alver edirdi.
Mən bir xristiyan kimi deyə bilərəm ki, bu dini konflikt deyildi. Azərbaycan öz torpaqlarını işğaldan azad edirdi və biz hamımız Azərbaycanı dəstəkləyirdik. Bu təbiidir. Ermənilər isə təəccüblənirlər. Niyə Gürcüstan və Gürcülər Azərbaycanı dəstəkləyir? Bunu anlamaq üçün mən bir faktı xatırladım. Azərbaycan heç vaxt Gürcüstana qarşı xəyanət etməyib. Bizim üçün bu çox vacibdir. Mən bəcəm Gruzini ilə Gruziya поддерживают Азербайджан, но взять только тот факт, что Азербайджан никогда не предавал Грузию, для нас уже важно для того, чтобы делать заключения какие-либо. Vətəndən uzaqda şəraitsiz hərbiçi həyatı yaşasalar da, legion üzvləri əsl gürcü qonaqpərvərliyini unutmadılar. Gürcüstanda qonağı yedizdirmədən yola salmaq günahdır deyib, məşhur gürcü xəngəlinə bizi qonaq etdilər. Давай, брат, ты лучше ты покушай. Вы гости. Yeyin, qardaş, siz qonaqsınız. Давай, с руками. Не, с руками надо. С руками надо. Давай, давай, вот это и как и надо. Bunu əllə isti-isti yemək lazımdır. Давай, брат, положи и кушай. Fuad Əliyev, Yaşad Eminov, Real TV, Ukrayna Bürosu.